لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. نثار ارواح طیبات محمد و آل محمد جزل صلوات احسان الله. ما صلی علی محمد و آل محمد. راوی ارزلد امام صادق علیه السلام آقا مسجد جتمشتیم هیچ ذکر و دعا یاد ما جلمدی، فقط صلوات یادم دیدی، فقط صلوات دیدیم. امام صادق بودی هیچ کس سنین کمی حج انجام برمیب، کسی که حج ممتازدی حاجلرین ایچینده سن که صلوات دیبسن. ارواح جمیع انبیا، اولیا، اوصیا، شهدا، صدیقین، صالحین صلواتنا یاد الیا. اللهم صل علی محمد و آل محمد و عجز فرجهم. اولن علمالرن روحین، مجتهدلرن روحین، بو شهردن، بو دیاردن، اسیر خاکولان علمالرن روحین، مجتهدلرن روحین، بدوارث، بلاوارث، شیعان امیر المومنین همسون روحین یاد الیه، ذوی الحقوق، اساتید، خصوصا حضرت امامی ده یاد الیه روحین به برکت صلوات بر محمد و آل محمد. اللهم صل علی محمد و آل محمد و عجز فرجهم. من وقت صلوات علاقم وارد الیه دیم بی مجلس چم اولادا میشیده نبیده نه صلوات دیجده الیه دیر الیه کافی ده آدمو و فیض چاتماغا. بله از سلامت دیو خاطر، خانواده این سلامت دینه خاطر، شفای مریضان، رفع گرفتاری گرفتاران، سلامتی علمای مجلسمیز، سلامتی امام جمعه محترم، انصافا استعمالو آقاده آی خاتمی. من نیچه دفعه برخورم، من دوران جوانلقمدان تانیم ها özüne دیممشم که من 18 سنم وارد سنه تانیدم، اون دهاله هنوز طلبه دویدم. سلامت دین خاطر، öz سلامت دویه، خصوصا مقام معظم رهبرینین سلامت دینه، جلب توجه امام زمان علیه السلام صلوات احسان الله. اللهم صل علی محمد آل محمد و عجل فرجهم. بحثمیز بویدی انسان معرفتنن انسان دی، بشرن اساسی مشکلی عالمده عدم معرفت بشر دی یا نقصان معرفت بشر یا هیچ حقیقتا معرفت یخودی یا معرفت ناقص دی، شر نقصانان دی، هر یانده شر جریسن نقصان بشردن شر باش بری. و ایلا اگر بشر کامل اولسا هیچ شری اولماز. زهر الفساد و فی البر و البحر به ما کسبت ایدین ناس. یر یوزنده فساد ظهور جلب دست رنج بشرده، کسب بشرده، یعنی انسان ناقص دخالت لیب، انسان بی معرفت دخالت لیف، نظام عالمی به هم وروف. ایلا برا مهمان خانه دی، میزبانمز دا الله دی. الله ایشو ازنه بوری الرحمن علی العرش استوا، بو عالمی اداره الیان، مدیریت الیان رحمان دی، رحمت، مهر، محبت، شراشر عالم هستینی دلدروبدی. حتی بی ذره توپراغ ده محبت دلدروبدی.
کل عالم بزرگه. Üç əsasdır, üç şey əsasdır gərək orada insan mərifət tapa. Biri cəhandani və aləmi tanımaq. Və aləmi tanıyağın, nə cür tanıyağın aləmi? Aya aləm ölüdür. Əgər bu aləm ölüdür, pəs sənlə mən nə cür dirik? Ölü aləmin içində diri insan. Bu aləm həmin topraqdır, daşdır, dağdır, həmindir. Ya bu aləmin bir qeyb var idi. Həyatı var poşti pərdədə. Mələkut var idi. Bu aləmin hər nəyi var numud mələkutdir. Mələkut aləmlə gəlir. O rudxanı tohid, aləmi qeybidən cari olik. Hər nə var oradan gəlibdir. Və gəlir hər ləhzə. Pəs bir qədəm əvvəl cəhan şinasiydi, bu aləmi tanımaq. Nə cürdü bu aləm? İkinci cəhanbaniydi, bu aləmi müdiriyyət eləmək. Üçüncüsü, öz həyatımızı tənzim eləməkdir. Öz zindəcimizə cəmal verməkdir, gözəlləndirməkdir. Nə əsasından həyatımıza cəmal verək, həyatımızı gözəlləndirək? İnsanın üç dənə düşməni vardı vücudində. Tuli tarix həyatində insanı şikəst veribdi. Tul tarix həyatində qoymayıbdı insan həqiqətlə rabitə bərqərar eləyə. Əksər insanları vərşəst eləyibdi. Biri vəhm insandı. Bu vəhm qoymay insanın əqli işə düşə. Əqlün işə düşməsə, ürəyin düz yol tapa bilməz. Əvvəl əql işə düşək, adresi həqiqəti verək insana, ki bu aləm, aləmi əqlidir, aləmi hikmətdir. Nə cür olar aləmi əql, aləmi hikmət ola, amma əql kull aləmə hakim olmayə? Əql kull aləmə hakimdir. Həkim mutləq aləmə hakimdir. Çün aləmə hər nəyə baxıysan, hikmətdir. Hətta bir oş topraq. Hikmət tökülür bir oş topraqdan. Hikmət yağır. Bir oş topraq aləmə fəlliyi gəlməyib. Bu qovli hafiz, ya səbu, ya xummi mey, یا قده باده کنن یک کف خاک در این میکده زایع نشود. اون میکده آفرینش، میکده توحید دی. برای همین جهتبلار به میکده انسانلارا توحید ایچیردلر. توحید ایچیردلر. حق بوده. تمام بشره. بیر اوش توپراغ یا سبو یا خمی می یا قده باده کنند. یک کف خاک در این میکده زایه نشود. بیروش تپراغ دا حکمت دی. فله دور. قانون وارده. بی قانون ریاضی نن حتی بیدنه بیروش تپراغ اداره اولی. قانون ریاضی. تغییر ناپذیر. عقل حاکم دا عالمه. هر نده عقل وار.
ظهور عقل وارد و تجلی عقل وارد. انسانون عقلی ایشه دوشندن سرا انسان قلبی حقیقتون دالو سیجن حرکت ایدیه. الادی اونون قلبنن حقیقتون özün تاپی. عقل فقط کلی یول گرسدی. قلب حقیقتنن وحدت تاپی. حقیقتنم بیر اولی. او چی پیغمبر بویلی مع الله حالاتون اوقاتون هو فیها نحنو انا و انا فیها هو یا هو فیها نحنو و انا فیها هو. بیزیم الله نم بی وقت درمیز وارده دای بیر اولوخ پوزلوخ عالم بشریتمیز پوزلی. او نه عالم دی، او نه سر دی. بله سیره او قلب ده، ده وحدت قلب انسان ده حقیقت نم، ولی عالم بشریت بشر سنیله از یرونده توپراق سان مال ترا ورب بلر باب توپراق اله توپراق ده ایلو عالم عالم کسرات ده عالم توپراق. او وحدت گیت می، او حقیقت گیت می. قلب انسان ده، قلب وحدت تابی حقیقتنن و هم انسانی بود پرستیلی. طول تاریخ بشرده بشری بود پرستیلیب، بشری ستمجر الیب، غضب حاکم الیب عالمه، بشری شهوتران الیب عالمده، شهوت حکومت تابو بشره. اقوامی مطالب تاریخ زندگی بشر امروز هموز مطالعه لیه بلرسید. دنیا اوقت کچلیب، اوقت دنیا کچلیب و وسائل ارتباط زمینن چوخ آشفته بازارده ده های هویده های هویده. بو های هویده یول تاپا بلسن، بو های هویده özü itirmeyesen، بو های هویده عالمی ایتیرمیسن، بی عالم اولمیسن، بی وطن اولمیسن. قدیم بی افسانه کتابلاره وارده، من اشاقدم اخیهیدیم یازمشتی قدیم نامه بزرگ یازیدیلر بودپرستر به نام یک خدای بزرگ شست خدای کوچک. شست خدای کوچک نه قدر آتمیشتن الله انسانو زندگیسینه گیره. بود پرستیدی ده آتمیشتن الله انسانو زندگیسینه. بو انسان نه حالا گالار، بو انسان دوز زندگی ایلیه بلر، بو انسان آرامشه چطا بلر، بو انسان تعالی تپا بلر، بو انسان özün تربیت ایلیه بلر، بو انسان متشدد اولار. رضا حضرت یوسف زندانده و ایکی دنه زندانیه بویردی اعربابون متفرقونه خیر امین الله الواحد القهار. جور بازور رب خیر دوی الله واحد قهار. جور هانسی سنه زنده جنده انسی جان ورر سنه واحد الر واحد سن bir sen özüynen ya müteşeddissen lan mescitte büzürsen kapısında büzürsen küçede büzürsen evinde büzürsen pazarda büzürsen idarında büzürsen ne cürsen ne haldasan niye belesen niye müteferriksen niye dağınuk niye vahdet yokumuzdu vücudumuzda özümüzle vahid dövürük. Vakti ki شست خدای کوچک انسانو زندگیسینه گیردی، بو انسانو داغدار، انسانو زندگیسینه وارد اولدی، انسانو داغدار. عرض الیدی بی نفر یا رسول الله، بو حدیثه مننن قلاق آسون، منم خانمم عجیب بی خانمدو، عجب رفتاره واریبده. اصلا من حیرته قالیم اونو رفتارنن، اونو اخلاقنن. حضرت بویردی نیه؟
arzıladı ya Resulallah mənə nə qədər ehtiram edirik. Nə qədər mənə məhəbbət edirik. Evdən ki istəyəm çıxam dalınca küçədə gə əlində kasa dayanıb su səpəy məsələn dalınca. Allah səni saxlasın kişi. Qəydiyəm görəyəm qapıda intizarımı çəkik. Salam salavatla məni evə varid olayın. Əlimi yüyək, əyğimi yüyək. Oturdu məni xidmətimdə dayanı. Qahi qəmcin gediyəm bir mənə baxıydı kişi niyə qəmcinsən? Niyə qəm yeysən? Dünyanın qəmin yeysən, ruzunun qəmin yeysən, o ki Allah zamanət eləyibdi. Zamini Allahdır. Ma min dabbetin fil arz illa alallahu rizqaha. Allah bu deyik, qarışqanın da ruzusun mən veriyəm, bülbül iki şahı güldə oxuy, onun da ruzusun mən veriyəm. Hamısı Allahın süfrəsində eləşib. Pəs qəm nə üçün? Sən fəqat təklifi əncam vericinən, mühməl olma cinən. Mühməl olma. Qay insan mühməl olu, istəyir ki, bu nizami aləm ona məhəbbət eləyir. Yox, bu nizami aləmin qanun var idi. Qanunu nizami aləmdən çıxma cinən. Özün xarab eləyib, demə aləm xarabdır, ondan Allahla dərgir olasan. Nə qədər olu cavanlardan gəlirlər, az sualı görüm Allahla dərgirdilər. Özü ilə dərgirdin, Allahla. Allah ki, mehr məhzdir, la yanalıhu qosul fitən. Bəli, bəli, kim bir əlimiz çatacaq oraya, fikrimiz çatacaq o zata. O ki, elə hər halda bizi istəyik. Amma biz özümüzü xarab eləmişik, o aləm xarabdır. Özü xarab eləməcindən. Aləm xarab olmasın. Aləm ilə öz yerindədir. Hal taramin futur, farcayil basar çarratayn. Quran buyuruyor, bu aleme bak, bir sosluk var bu alemde. Yok bir de dön aleme bak, yakçı dikkat ele. Görersen ki, gaydersen özü, görersen alemde bir sosli, bir hali, bir rəqbəti, kull aləm şoqnən işin görək, bir ləhzə gün işin tətil eləməyibdir. O gündən ki, gündür. Bir ləhzə ay işin tətil eləməyib, o gündən ki, ay nəsb olubdur aləmdə. Hər kəs öz yerində, sən ki, darı qalıysan qafilədən. O qafilədən darı qalma. Bu qafilə ilə seyr eləcənən, ilallahı təsir olunmur. Deyik, mənə deyik, kişi, əgər bu ruzi dünyanı deyirsən, Allahın əlindədir. Qəmi dünya yeməklən. Əgər qəmin buna xatirdir ki, taali tapmadım, qafilədən qaldım. Qəm yeysən ki, biriddə üşdülər həqiqətən, mən zəmincir oldum, əğim zığa batdı, təbiətdə gir elədim. Eləyənmədim küçəyi təbiyyətdən ubur eləyəm. Əgər buna xatir qüssə yeysən ki, taali tapanmadın, Allah sənin o bir qüssə, yüz qüssə eləsin. O görəksən, hezar qüssə sinüyə töksün özünə xatir, Qəm-i tohid eyni həqiqətdir, eyni şoqdir, eyni eşqdir, eyni sürurdir. Liza əmirul müminin buyuruyor, İnnəl müminə həşşaşun, bəşşaşun, bəssamun. Azam bu cümlə oza bir cümlədir. Ha. Mümin gülərdir, nərmidir, xəndandir, şadimandir. Mütəbəssimdir. Mümin. O hala gəldin, vəqti padişahı vücudu tapdın və gördün Ər-Rəhmanı ələl ərşistəvə mehri mütləq səltənətdə əyləşirdi. Nə qəmmi, nə həmmi? Qüstə yeridi. Mərhumi Ayətullahim Şeyx Muhammed Təqi Bafqi ki, Rıza Şahla mübarizə eləyibdi.
O zaman ki heç kəs cürət eləyə bilməydi, tamam ruhaniləri xəl-i libas elədi. Mərhum Bafqi İmam-ı Zamana mürtəbit idi. Özü nəql eləyir ki, mən gələydim İrana, Nəcəfdən qərb tərəfindən gəldim, gəldim yolda bir qara düşdüm, qar içində hərəkət elədim yolda bir qəhvəxana gördüm, istəyirdim qəhvəxanaya gedim, gördüm bir də cəmaat cəmləşib qumar oynayırlar içində. Dolu şuğlu da, dolu zinnəci, bu da olub biri deyən mənbəyə dəramət. Oradan da xəcalət çəkdim, bu libas mənim yerim ona döyür, çöldə də qar, külək, mən dayana bilməyəm. Bir də gördüm, bir nəfər daldan məni çağırır. Şeyx Muhammed Taqi, gəl, döndüm, gördüm, ağam özüdür, İmam-ı Əsr. Allahumma, salli ala Muhammed və Ali Muhammed. Gördüm, bir bağın kənarında əyləşib, bu tərəfdə qar, orada yaz. Özün gərək bahar olasan da, bahar ol cinəm, qış olma cinəm. Bəli də bu insana deyilər. Bahar ol. Həzrət bahardır, hər yanda əğin qoysa bahardır. Bir qədər ki, xizri ki, hər yana əğin qoysa səbz olay, bahar olay, mühtacdır həzrətə. Eşq iləy həzrətin xidmətində dayanma. Bəd dastanı var. Həzrət dedi, gedək məni, hala subah atına mindir, nədir gəldi, hala harada görürük, nə vəziyyətlə, hala məşədə getdi ondan. Hərəmi Həzrəti Məsumiyyə gəldi, nəqləyiblər. Mərhum Bafqi vəxt Rizaxanın xanavadəsi gəldi, başlarını açdılar, eyvan-ı təlayi Həzrəti Məsumədə əyləşdilər, etiraz elədi, məruf nəhyəz münkər elədi xanavadəyi Rizaxaha. Huylədi onları ki, niyə bu cür əyləşibsiniz, Rizaxaha xəbər verdilər, Tehrandan maşını mindi, yek sərə sürdü quma, mərhum Şeyx Məhəmməd Təqi Bafqini hərəm Həzrəti Məsumənin qabağında yıxdı şallaq vurdurdu. Zür olub da, quldurlar gəlib məmləkətdə hökum edilir. Puç adam, cahil adam, oxu nəyi var? Cuxal da vəhminə zinnəci eləyən adam. Vəhm zədə, qəzəb zədə, şəhvət zədə, dünya zədə, şeytan zədə. Bunlardır da. Vəxti ki, insan içərisində ezar xudadır da. Vəxti Allahı tapmadın, mərifətin kamil olmadı, cəhan, sən bu aləmdə cəhanbanı eləyə bilməyəcəksən, cəhandanı eləyəməyəcəksən. Eləyəmədən vəhm gəli insanın zindəcisinə. Vəhm şəxsiyyəti putcurri adama. Və insan heyran qalır. Vəhmzədə olur insan. Beş günün qızara zinnəcisini özüyə nökərri eləyir. Müsəlmana ağalıq istəyir eləyir. Rıza Şah o cür idi də. Müsəlmanlara ağalıq görsə deyir, amma ingilisə nökər. Zəmincir. Mərhumi Bafqini təbid elədilər həmin şəhri reyə. Mərhumi Bafqi icmalən deyim, Rıza Şahın bacısı ölmüşdü, gətirdilər namaz qılmağa, dedi namaz qılmayam, namazı meyyit qılmadı. Şüca bir adam. Onlara mənim sözüm yoxdur, o tohidinə işarə edəyəm. İstəyən bir bilən müqəddəmə dedim, öz şəxsiyyətində fəqət o tohidinə sənə işarə edəyəm. Bir nəfər nəql eləyir, mərhum Bafqi axır ömründə fələc olmuşdu. Qadir döydü yerindən dura. Fəqət əlləri işləydi. Kulli bədən sakit. Fəqət əlləri hərəkət eləydi.
Getdim mərhumi Bafqurun görüşünə, gördüm evdən gülür səsi gəlir. Xəndan, əl-müminu həşşaş, bəşşaş, bəssam. Elə hay-haynə gülür. Dedim, bütün halı yaxçıdır ha. Olmasın ki, şəfaza tapıb, qol qıçı işə düşübdü məsələn. Qıçı adı işə düşübdü. Və mənim xəbərim yoxdur. Deməmiş ki, o günü qolları da fələc olmuşmuş. Dər bələ həmmi kəşəm ləzzatı u. Maltı u, ya maltı u, ya maltı u. Ağalarım biri deydir, bəli, deydir ki, hingami zəngi cibə, rüfəqalarım birini fərqi getdi. Tərkəş aparmışdı, danışa bilməydi. Getdim bimaristanda başı üstə. O vəziyyətini gördüm, çox mütəəssir oldum. İşarə ilə məndən bir kağız istədi. Xudqarı verdim, yazdı kağızın üstünə. Dər bəla həmmi kəşəm ləzzatı u. Matı u, ya matı u, ya matı u. Yada zinnəcədə bir ləhzə bunu datmaq var. Bundan böyük şirinliyi var. Sən Allah bir fikir elə, bir əndişə eləcədən. İnsanda bu halla bundan böyük şirinliyi var. Varid oldum, baxdım tərəfdə mərhumi Bafqı gördüm, qolları da quruyibdi. Məni görcəyi xəndan gülə-gülə deyir ki, Xudavənd fərmud, ey şeyxi gərdən kuluft. Ey şeyxi gərdən kuluft. Lazım nist dəstanıt را هم təkan dəhi. Mixaxəm qəza bi dəhanət bi quzarəm. Və baxışına bax, aləmə sən Allah. Baxışıq. Bir cəhan xurram əzə onəm ki, cəhan xurram əzə olsun. Səadi deydi, hə? Səadinin şeiri deyir ki, Bə həlavət bəxurəm zər, ki şahid saqist. O iki səqqadı özü şahiddir. Zəhr də versə öz cəmali mənə bəsdir. Bə həlavət bəxurəm zər, ki şahid saqist. Saqı özüdür, hə? Bə həlavət bəkəşəm dərd, ki dərmanə məzust. Özündəndir də, hə? Niyə eşq olmasın, deyir. Görüm, əcəb təfsir deyir, Allah mənə şeyxi gərdən kuruft, o qəd gərdən kuruft, lazım deyir, əli də hərəkət verəsən, istəyəm sənə qəza verəm, bu baxışıqa bax aləmə, bir dəfə deyəsən, evim yıxılıb, böyle ölməmişdən qabağa 100 dəfə ölüy bəzi adam, ölməm, ölüm bir dəfə gəlisə, bu 100 dəfə ölüy. Niyə 100 dəfə ölüy, adam ölüm bir dəfə də, niyə 100 dəfə ölüy? O təalluqat dərun. O شست خدای کوچش و 300 بوت درون بله نه قدر دید چابیه نیچه یوزدن بوت زمنه میشترد بی بالا زیه و آدم تعجب لی اما از ایچرمیزا باخشنه اونجور قطاران دوی هر جنده تولی دیلی ایچرمیز تولی دیلی بوت تولی دیلی ایچرمیز بوتان چماخ الهی من تعرف بچه غیر مجهولین و من لاز بچه غیر مخزولین و من اقبل تعلی غیر مملوکین مجهول اودو چی سن تانمیسن اونوی هر کس ازین سنه تانت دیری بستو تمام عالم اونو تانیی تمام عالم تمام عالم بو جهاندانه بو عالمی بو جور Tanı da və illə hey yun çərində ətəbudunə ma tənhütun bəşər Allah deyir öz yundu ibadət edirsən özün tıraş verirsən onun ibadət edirsən öz yundu ətəbudunə ma tənhütun uffin ləkum və ləma təbudunə min dunillah uff olsun Sənin vücudu və o məbudu və vəxt ki, məbud qeyr təvhid oldu da vücud vücudu şərridir. Xeyr o vücudda yoxdur. Ölübdür o vücud. Niyə hey təraş verirsən? Putpərəst.
بشره خطاب ویلی میگم، ها موزه خطاب ویلی اما ای بت پرست، ای به عالم اعلام میلاده چه مردم حالا به عالم بزرگ آدم بیلمیم ولی اشتیم شم شاید دم بله بزرگان علما آدم بیلهلر اعلام میلاده جلسه‌سنده زما سما جلوم منم سخنرانمه بی سوز دیگم، هیچ پیغمبر دمیب، هیچ ولی الله دمیب، هیچ وصی الله دمیب، بی سوز سیزه دیگم. آقا بونی نه سوز دیگش، نه دعوی الیتش، نه ادعا الیتش، نه پیغمبر دمی بی سوز سیزه دیم، نه سوزی دیگشن. بله هم جمعشیب شیخ منبرده مردم انبیا جلیبلر دیبلر قولو لا اله الا الله تفلهو، توحید خالص استیبلر، توحید خالص، توحید خالص. اما مردم من سیزه دیم لاغل الله ده بزین نجوزده شرش چورون همسون olursunuz butperest. Şirki nefi ile ibler. Olursam butperest. La aqal Allah'ı da zinde günde bir şerik gör. Bir sahmi de Allah'a ver zinde günde. Tamam kapıları bağlama cine. Niye kapıların hamısını bağlıysan? Bir sülh kapısını bir üzve açı koy cine. Bir günüsü Allah ile sülh eliyesen. Sülh eliyesen. Bizim ustadımız vardı Məşəhəddə, mən xidmətində şəhərlümü oxumuşam. Deydi ki, atasını çox istərdi. Əli, deydi, çox əhli təqva idi atam. Elə onlardan, biz hələ orada bir bəhsi var. Bilmiyor ki, kimin süfrəsində əyləşmişik. Rivayətdə var, Həzrəti, bu ayı Quran ki, Həzrəti Xizrun barəsindədir. Ki, Həzrəti Xizru divarı bina elədi, Həzrəti Musada etiraz elədi ki, acımızdan ölü, lağal bu mənim bir muzdal idi. Lağal mərdum da bizi dəvət eləmədi. Bəd, sonra əsrarı xəbər verəndə buyurdu ki, Musa, Allah mənə əmr eləyib, bu divarın altında bir gənc vardı. Neçə dənə yetim var, onların atası Salih imiş. Salih ata. Ona xatır Allah deyib, bu gənci özləri çıxardılar, rah əzində gəlirlər. Çətinliyə qalmıyırlar. Rivayətdə görmüşəm, belə rivayətdə zehrimdən gəlir, o atı ki deyiblər Salihdir, 700 il ondan qabağa dünyadan getmişdi. 700 il, amma süfrəsinə əlan sərlibdir. Nəslinə əlan süfrə sərlibdir. Bu cürdür də bilməyirsən ki, ata yaxçı olanda nə olur? Ana yaxçı olanda nə olur? O cürdür də, olur bir rivayətdə təbir eləyir, ummalullah, karguzara onu tohid dər ruhi zəmin. Bəhə həmin xanımdan təbir eləyir, ummalullah, karguzarı Allah yeri yüzündə, karicəri xuda. Allah karcar ola bilərsən. Müzdü Allah verə. Bəh, bəh. Müzdü Allah verə. Nə dünyasını qutarmaq olar, nə axirəti. Heç kəsin fikrinə çatmaz. Sənə müzd Allah yaza. Dəstimizdə Allah yaza. Nəql eləydi ki, bir dəfə bir məclis vardı, əyləşmişdi. Alamıyam ki, bura gələndə demişəm, müqayət. Əyləşmişdi ondan o məclisdə. Bir dənə də məclislə sinxiyyəti olmayan bir adam, o tağutu adamlardan ki, kravasad vurardılar, o nə modda, məli. Hədi, əfsarı təməddüm, bizim məllimiz o, dedi, əfsarı təməddünü tanıyordu, yox, dedi, kravat əfsarı təməddümdür. Bəli, yələn, yavaş-yavaş elə mod olaydı, həli, pişirəft olunurdu. Puçi cərai, vəhmzədəci, o da gəldi məclisə, bir hamı dedi ki, bununla məclisin nə tanası, əzan vaxtı oldu, ondan dedi ki, baba, əzan vaxtı hamı namaza duracaq, bu da, mühəm bu tür adamlar namaz qılan deyil, bu nə cür olacaq, ta azan dedi, bir də gördüm, çifin açdı tərəf, canamaz çıxartdı sakinlər. Ha, kaş zahirimiz batınımızlə bir olaydı. Qahi zahirdə abid, amma batində yox. Ha, deyirsən o
مرحوم شیخ بهایی همین نان و حلوا، کتاب نان و حلواسنده نقلی و عابد زبل عاملده بی yaşaydı, Allah qəza yolluydu. İki gün, iki gün qəzası gəlmədi, acından dayanmadı orada. Dayanmadı orada, düşdü aşağı, bir dənə atışpərəz zərtuşdu var idi, ondan çörək aldı yeməyə. O keçə Allahın irtibatı yoxdur. Onun da bir iti var idi, düşdü bunun dalı sicət, nə çörək vardı, atdı onun qabağını, axırda özünlə tutaydı yeməyə, dedi, axı da çörəyim qalmadı evin, yıxılsın bu da, çörəyi də sənə verdim, da nəyin var sənə verməyə, əl çəkməyirsən məndən. Dedi ki, niyə sənlə it zəbana gəldi? Dedi, iki gün sənə qəza yollamayıb, Allahın düşmənindən çörək alıysan, mən bunun qapısından getməmişəm, bir dəfə mənim qabağıma çörək atıbdı. Allahdan qayıdıb qaçıysan. Qaçma Allahın qapısından. Daimən o padişahı mutləqəsdir. Və deyidi ki, hamı təəccüb elədi. Bu ağa, bu cür, əsələn, bu kişidə əfrad namaz qılan döylər, əhli fəsad dolar, fisq edilər. Mömini Ali Firon, dəstqal Firon da möminidir ya. Asiyyə dəstqal Firon da gör, nə əzəmət tapıbdır. Cozu kumməliyin aləm olub bu xanım Asiya. Da öz yerində bəhs. Dedi ki, hə, mən namazı əvvəli vəxt qırılam. Bir şərt idi, Allahla eləmişəm. Əhd idi, bağlamışam. Deyə, amı, bilə qarib, isti kunc qavzı amının işə düşdü ki, nə olub, axı, nəcür olub? Deyə, valla, mənim bir oğlum var idi ki, izdivacının məlul idi. Məriz oldu ilə anadan olanı. Tamamı mən ətibbaları gəzdirdim. Mühəndisini doğru Rizaxandanam mən. Nə, filan tuneli mən vurmuşam, filan tuneli mən vurmuşam, müdiriyyət eləmişam. Hər yanı gəzdirdim, şəfa tapa, kişvərhay urpaydı o zaman, şəfa tapbadı. Bu xanımım hey ağlaydı, deydi, nə olur bir dəfə gedə İmam Rızanın ziyarətinə? Bir dəfə İmam, mən də etiqadım yoxdu, deydim, baba, bunlar hamısı kəşkidir. Ha, o zaman da komünist tərəfdən gəlib, hay salıb, liberal demokrasi qərb ki, o da elə əz nəzəri din elə bir dinidir, sikulari hakim eləyilir aləmdə. Dünya bir buhrana düşübdü, buhranı vəhm, o vəhm bəşəri buhrana salıbdır. Əhl-i tohi sabitdir yerində. Rəcamızı putsdi, ayhuydu. O qəd bu xanımı ağladı, bir gün istəyir, dedim, ney, aparacaqım məşədə, amma mən hərəmə gəlməyəcəyəm, ha. Mən elə o hərəmin səhnin qapısında dayanacaqım, sən aparacaqsan bu uşağı. Xanım dedi, eybi yoxdur. Dedi, eybi yoxdur. Ondan getdi məşədə, apardım o saqqa xananın o qapısından xanımı varid elədim. Xanım getdi o pəncərəyi fuladiyə tərəf, mən də orada dayandım. Amma gördüm, bir dənə şeyx dayanıb, hər kəs gəlir ona bir yancir verib, şey verirdi, şəfa tapar balon, xanımın, mərəzün, hərə. O şeyx Həsən Əlinin xudəki, amin, İsfahani. Deyim, mən də yoxunlaşdım, bir hissi kunçqavıda görüm, nə işə baxı, üzün çördü mənə. Dedi, istəyirsən oğlun şəfa tapa? Deyir, bu hardan bilir mənim, oğlum mərizdir. Təəccüb elədim, dedim, istəyəm. Deyir, şərti var. Deyim, şərti nə mənədir? Əvvəl vəxt gərək namaz qılasan. Namazı əvvəl vəxt. Baba, əvvəl vəxtdə hər dünyada ki, təğir təhvül olay, Rəbbül aləmin də təğir təhvül verir. Sən də bir dənən, Elhamdülillah Rəbbül aləm. Dayan da, özü yapar təhd rububiyyət pərverdiqari aləm. Biləydi namazın sirrini ha. Tamam şəhər olardı məscid. Nəinki balaca məsciddə də cəmiyyət tapılmaya quşəsində 20 nəfərinə namaz qılasa. Dedim şərt eləyəm. Ha. Ondan bir dənə əncirdən götürdüm, neynim, dedi, sən yecinən orada oğlun şəfa tapsın.
Əncili qoydum ağzıma yedim, bir də gördüm qiyamət qopdu cəmaatın içində. Hay salihlər bir nəfər şəfa tapıb. Yoxunlaşdım gördüm mənim oğlumdur. İmam Rıza bir inayət eləyibdir. Demiş, o gündən bu günə cəhət heç vaxt tərk eləməmişəm ət cümlə. Mühəndisinə filan tunel edim, əzan verildi, yeni əzan dedilər, Rıza Şah gəlik. O quldur ha, kəmdər sözü, sözü buymuş, mədum mikunəm, qəzəb. Gücü çatanın boynunu sındırıymış, çox rahat. Hər şey gücü çatıymış. Nə qədər dostların öldürübdür. Buyurun, əmsali o Teymur Taşo, nəmin ola bax. Ondan deyik, qaldım Allah, mən namazı əvvəli vəxt qılığım, ya Rıza Şahın görüşüyünə gedim. Getməsəm nə olar? Dedim, mən Allahla əhd bağlamışam. Əhdimi sındırmayacaqam. Dayandım namaza, Allahu Əkbər. Namazın ala səcdəsində idim, gördüm Rıza Şahın kölgəsi düşdü, başım üstə dayanibdir. Bəli, namazımı qıldım, əlində şallaq, niyə gəlməyibsən? Bir nəfər də gətirmişdi mənim başım üstə, məlumdur, şeytanət eləmişdi, səayət eləmişdi. Ondan dedim, mənim bir sirrim var, deyim sənə, dedi deginə. O cərəyanı dedim, Rıza Şahın qolları sustu oldu. Gəlmişdi məni döyməyə, qolları sustu oldu, döndü şallağını onu aparana bir neçə şallaq vurdu. Və fuhuş verdi, dedi bu, İmam Rıza ilə əhd bağlayan xəyanət eləməz. Gördüm, Rıza Şah kimi adamı da çöyürdü. Ha, ilahi, mən təərrəfə bikə qeyru məçhur. Hər kəs sənə tanınıb, o məçhuldür, o sərvər aləmdir. O ağad aləm. Bəs bu aləmi tapdın, bildin bu aləm nədir? Ha, Allahı tap. Qoyma, kullu ma şəğələkə ənillâ fəhu və sənəmüc. Hər nə sənə məşğul eləsə, Allahı zinnə günlən haşiyə vursa, buddur. Dərun insanda, vücud insanda, bud şükən ol günə zinnə gündə və illə səfi olarsan. Və mən yərqəb ən millətə İbrahim illə mən səfihə nəfsə. Hər kəs İbrahim təki yaşanməsə səfidir. Assalamu alaykum ya ahle beytin nubuvva ve mauzer sala ve muhtelef el melake ve mehbetel ve madinel rahmam وخزان العلم ومنتهى الهلم ووصول الكرم وقادة الأمم وأولياء الله ونصر الأبرار ودائم الأخيار وصاصة العباد باركان البلاد وأبواب الإيمان وأمناء الرحمن وسلالة النبيين وصفة المرسلين وإترة خيرة رب العالمين ورحمة الله وبركاته Xoşal nə olar ki, Kərbəla yolunda. Bir dəfə Cəbi Cümə
ziyaret-i Kerbela'da var edin bir müslim bir kişi mene dedi. Dedi ben ehli kazim eynem 60 ildi ziyaretim şebi cüme terk olmayıp. 60 yıl. Sallallahu aleyk ya Eba Abdillah. Allahu Ekber, Allahu Ekber. شب جمعه تمام انبیا اولیا اوصیا ارواح آزاده آموس کربلای جلیلر برای زیارت نقلی دوار الیه بیلمیسم چقدر دامون üstüne özü çör liye denen Esselamu aleyk ya Abab sen olmasın hiç dememiz yoktu ağa hiç nemini yokumuzda اول انبیا الله دان اجازات روح ابا عبدالله حسین زیارت لیلر بلمیم نه اسرار خدای من اوندن زورا کربلای نازل لیلر کربلانی زیارت لمیه عجب سنده عجب سنده عجب نقاشی لیب ده اتشان کربلا نه تشنجی کربلا ده چکیب ده با عبدالله حسین نه اتش اتش چکیب ده ای اهل بیت یاد لیب آغ لیب در یاد لیب آغ لیب در مروم متحرینن روزلرن ده گرمیشم قودال قتل قاها دشمیشدی دایش جز یوغن جلمیدی بیری دیدی دیریدی بیری دیدی یوغ ölüp شهید olup دو آقا اش جز یوغنا جله بلمیدی cüret eliye bilmeydiler bir nefer dedi el o ben sabit ilerim size diri diyam öldü cezazdan sözledi Hüseyin heymelerin oda Davide bir dem gördüm yemşi ala bedne O gayretullah yerinden erecediler. Ya şiyet âl-i evi Sufyan ben ölmemiş balalarıma müteerriz olma. Hüseyin sallallahu aleyhi ya Ebu Abdillah. Sallallahu aleyk ya Ebu Abdillah ilahi bismikel azimil azam el azzil ve cellil ekram ve bi Abdillahil Hüseyin ya Allah ya Allah ya Allah ya Allah ya Allah ya Allah يا الله يا الله يا الله يا الله اللهم اجل لوليك الفرج والعافية والنصر واجعلنا من خير أبانه وأنصاره واجعلنا من المستشهدين بين يديك بار الله دنيا وآخرت بزي أهل بيتنا محشور له دنيا دا زيارت لرنن آخرت دا شفاعت لرنن محروم لما
An veriyem hürmet yaba Abdillahi Hüseyin'e. Bu gece günüzlerin hürmetine mavi Ramazan'da. Bağ-ı imanda gıybet imam zamanı bize affele. Kudaya bize kabiliyet der ki mehzer imam zaman ruzu yele. Dard darımıza imam zaman eliyle derman ele. Merizlerimize imam zaman eliyle şifa keramet ele. Karz dolların karzına da ele. Bar ila imam-ı rahi şühada esatid valide-i mavrid-i lütf ve rahmetün karar ver meqam-ı muazzam-ı rehberi tûl-i umr-i baizzet keramet ile şer düşmanan-ı âlem-i teşeyyü âlem-i İslam özlerine geyter bar ila akıbeti emrimizi hayre khatmile. أجل اللهم في فرج مولانا صاحب الأسر والزهر.